Değerli izleyiciler, biz Sumqayıt şəhərindəyik. Bu günləri şəhidlik zirvəsinə ucalmış İmanov Ənvər Emunoğlunun ildönümü mərasimindədir. Hazırda biz həmin mərasimdəyik. Şəhidimizin indi anası özü şəhidimiz haqqında danışacaq, məlumat verəcək. Ana, buyurun, əvvəlcə özünüzü təqdim edin. Mən İmanov Mədənə Qulu qızı, şəhidin anasıyam. Şəhidimiz haqqında danışın. Şəhidimiz 1999-cu ildə yanvar ayı 11-də anadan olub. Təhsilini başa vurduqdan sonra könüllü olaraq müharibəyə yola düşüb. 35 gün döyüşdükdən sonra şəhidlik zirvəsinə ucalmışdır. Harada döyüşmüşdü? Döyüş, o xəbəri necə eşitdiniz? Döyüş deməli Xocavənd yolunda olmuşdu. Xocavənd yolunda halak olmuşdu. Ayın 29-u xəbər gəldi. Yəni, qolundan yaralanıb. Mənə üzünü demədilər. Sonra Velaqandan zəng gəlmişdi. Zəng. Velaqandan dedilər ki, hospitalda düşdü. Oradan bacımın yoldaşı gəldi.